dostlar, kardeşlerim. Bu güzel meclisimizde bizim hak yolunu tutan o güzel nurlu kehkesan yolunu dost kimi gedib, hacı kimi gelen bizim her birimizin tanıdığımız güzel insan Hacı Məsləhəti məclisimizdə görməyimə çox-çox şadam. Hacını salamlayıram. Hacı ilə beraber o masa arxasında əyləşən Ağa Teymuru salamlayıram, Seymuru salamlayıram. Yəni namaz əhlilərinin hər birimizi salamlayıram. Çox-çox xoş gəlmişsiniz. Buyurun, təbrik üçün yaşamasan yaxşıdır. Qiblə seçib, ay hacı, namazına durmasan, yönsüz ömrü yaşamasan yaxşıdır. Qəlbin, ruhun hər gün ağlar kirməz, arzuların ayaq açıb yeriməz. 100 il qalsa da qarın buzun əriməz, günsüz ömrü yaşamasan yaxşıdır. Buyurun, çox-çox xoş gəlmişsiniz, Qəzəfər müəllim. Siz de bu da, sonra ben orada, ay yoxdular uşaqlar, orada da Şahbazgülü oradaydı, neyse. Sizin qadanız alım. Gün olsun ki sizin ürəyinizdə keçən toylarımız olsun. Mən də o cəliyə qarşım. Hacıdan başlayacaq. Hacı məsləhətdən başlayacaq deyirəm Qəzəfər mən. Ağadan, ha yaxşı, buyur ağa. Sağ ol, mən sözü hacı verim. Axşamınız xeyir, əziz ziyafət iştirakçıları. Müəllim, mənə söz verdiyiniz görə sizə minnətdarlığımı bildirirəm. Birinci, burada babalar gəlib Azərbaycandan, Allah Taala onlara can sağlığı versin. Kiçik toyunu gördülər, Allah Taala onlara böyük toyunu görməyə qismət eləsin inşallah. Allah Vüqar qardaşımızdan razı olsun ki, bizi bu məclisə dəvət edib. Burada olan bütün bazı qardaşlarıma həmişə İslam toyu, müsəlman toyunu arzu edirəm. Allahdan arzum budur ki, bu aziz günlərdə qardaşlarımız hacıdan qayıdır. Allah hamıza hacı nəsib eləsin. Gələn toylarımızda hacıların toyu kimi olsun. Allahın dediyi kimi, Peyğəmbərimizin dediyi kimi olsun inşallah. Allah Taala Vüqar qardaşımıza böyük toyunu qismət eləsin. Buradakı qardaşların balalarının, subay toylarının qismət eləsin. Ölənlərimizi rəhmət, qalanlarımızı salavat eləsin inşallah. Allah xeyir versin, mübarək olsun, böyük balı olsun.